Sizlərə mən bu günləri şəhərin tam mərkəzində gözəl bir iki otağa düzəlmə, idealın idealı bir mənzili təqdim eləyə gəlmişəm. Hündür mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşən, kommunalları hamısı tam qaydasında olan gözəl mənzili təqdim eləyirəm qonaq otağından. Baxın, şəxsi özünə məxsus təmir edilib. Binamızın qazı, su, işığı daimidir. Bütün kommunalları yanındadır. Xırdalan şəhərində Heydər Əliyev adına parkın tam olaraq yaxın bir hissəsində, Təzə Bazarın qarşısında yerləşən 16 mərtəbəli binanın 6-cı mərtəbəsində təmiri ideal vəziyyətdə olunmuş mənzili təqdimat edirəm. Bu sizin təqdim elədiyim qonaq otağı. Qonaq otağının yuxarı hissəsində isə mətbəx hissəsidir. Mənzildə lüstrası, pərdələri, hamam aksesuarları və hətta mətbəx mebeli əmlak sahibi tərəfindən hamısı quraşdırılıb. Yəni rahatlıqla alıb köçüb rahat yaşaya biləcəyiniz gözəl bir bina evidir. Tam yaşayışlı bir ərazidə yerləşir. Bazar, məktəb, həm Azərbaycan sektoru, həm Rus sektoru tam olaraq binanın qarşısına yerləşir. Həmçinin də bağçalar görürsüz, sağ və sol istiqamətində gözəl mətbəximiz yığılıb. Kerama qranit olan hissələr isti döşəmədir. Tam yaşayışlı bir ərazidə yerləşir. Eyvan hissəsindən də sizlərə təqdim eləyəcəm. Misir Parkının tam olaraq qarşı hissəsində yerləşən hündür mərtəbəli binanın 6-cı mərtəbəsindədir bu gözəl gördüyünüz mənzil. Bura bizim evin əsas giriş qapı hissəsidir. Əsas girişdən daxil olarkən, baxın, əsas girişdən daxil olarkən bizi qarşılayır koridor hissəsi, ümumi sanitar qovşağı, qonaq otağı, mətbəx hissəsi, yataq otağı və eyvan hissəmiz. Mənzil iki otaqdan ibarətdir. Gəlin sizlərə təqdimat eləyim ümumi sanuzelimizi. Baxın, belə bir sanitar qovşağımız var. Tam ideal vəziyyətdədir. Duş kabinəyə qədər təchiz olunub. Bütün aksesuarlar da ev sahibi tərəfindən quraşdırılıb. Burada da yerləşir geniş kvadrat ölçüyə malik olan yataq otağımız. Yataq otağının yuxarı hissəsində eyvanımızdır. Baxın, belə bir gözəl yataq otağı tam hazır vəziyyətdədir. Kondisioner xəttinə qədər ayrıca quraşdırılıb. Evimizin qiyməti, dəyərli müştərilər, qiymət videonun aşağı hissəsində də yazılacaq. Belə də deyirəm sizlərə. Qiymətimiz 106 min manatdır. Real alıcı ilə danışıq yeri var. Baxın, bura eyvandır, geniş eyvanımız var. Bura Xırdalan şəhərinin mərkəzi yoludur, gördüyünüz kimi. Heydər Əliyev adına prospekt, Misir Parkı, bazar tam qarşıda. Mərkəzi yolun kənarında yerləşən hündür mərtəbəli binanın 6-cı mərtəbəsindədir. Qaz şötçükümüz, kombi və kollektor sistemi buradadır. Diqqətinizə görə təşəkkür edirəm.